balık başından yenilenir, quyruğundan isə təmizlənir. Quyruğundan təmizlənir, balık quyruğundan təmizlənir, qanlı inqilab başlayır. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə Azərbaycan Liberal Partiyasının sədri Əvəz Teymurxandır. Əvəz bəy, xoş gördük sizi. Xoş gördük. Əvəz bəy, bilirsiniz ki, ilin əvvəlindən Tarif Şurası qiymətləri qaldırmaqda davam edir. Son qərarı isə bir neçə gün öncə verdi ki, bununla qazın elektrik enerjisinin qiyməti qaldırıldı. Tarif Şurasının bu qərarını bir partiya sədri olaraq necə dəyərləndirirsiniz? Ümumiyyətlə, Azərbaycanın hüquq müstəvisində Tarif Şurası adında bir anlayış yox. Yəni, əgər bir qürur hüquq nöqtəyi nəzərindən yanaşsaq, Tarif Şurasının verdiyi bütün qərarlar qeyri-qanunidir. Niyə Nazirlər Kabineti vermir, niyə Prezident vermir, niyə Milli Məclis vermir bu qərarı? Ola bilsin ki, xalqın etirazından ehtiyat edir. Tarif Şurasının qərarını qətiyyətlə pis edir. Azərbaycan xalqını 2 nəfərdən biri, ən azı 10 nəfərdən 6-sı, 7-si, 10 nəfərdən 6-sı bəlkə Azərbaycanda olan ya olmuyor. Əhalinin yarısı Azərbaycanda deyil, əhalinin yarısı müxtəlif ölkələrdə, Rusiyada, keçmiş əsr ölkələrində. Kimin daha çox imkanı var Avropada, Türkiyədə? Türkiyədə ümumiyyətlə acınacaqlı bir şərait yararlı, xüsusən Macron cəmat üçün təsir belə alınırlar, adını yevə nə yaza bilir. Ona görə iqtidar papağını qarşısına qoyub düşünməlidir ki, belə yaşamaq olmaz. Bax, belə idarə etmək olmaz, bunun adı idarə etmə deyil, bunun adı baş girirəməkdir, yola verməkdir ən yaxşı halda desək. Ona görə Azərbaycanda ümumiyyətlə, xüsusən Şuşa fətindən sonra, Şuşada qələbədən sonra, Qarabağda qələbədən sonra biz hesab edirik ki, Azərbaycanda yeni, nəinki yeniliyə, nəinki islahata, yeni qanunlara, yeni yanaşma tərzinə, yeni barışığa mı deyim, yeni birliyə mi, milli birliyə mi deyim, hətta yeni devlətə böyük ehtiyac var. Nazirlər Kabineti kimin nəyinə gərəkdir ümumiyyətlə Azərbaycanda? Mən çox maraqlı mənim üçün. Azərbaycanda 5-ci respublika qurmaq lazımdır. Bu demək deyil ki, əvvəlki qanunlar pis idi, indikilər daha yaxşı olacaq. Mən onun tərəfdarıyam ki, çalışaq ki, əvvəlki qanunların ən yaxşılarını, normalarını saxlayaq, yeni qanunları yaradaq. Yeni bir islahata ehtiyac var və bunun İlham Əliyev özü prezident olaraq müxalifətlə bütün siyasi partiyalara danışıq haqqında fikir irəli sürüb. Tərəddüdlüdür bu fikir, mövqe. Ora bir sıra partiyalar gəlməyib, elə etmək lazım, bu dairəni genişləndirmək lazımdır. Ora görkəmli ziyalıları, görkəmli dövlət adamlarının nəsillərini belə nümayəndələrini dəvət etmək lazımdır. Siyasi partiyaları, mətbuat kapitanlarını, QHT-ləri və bu qarşılıqlı münasibəti, müzakirələr məsələsini keçirmək lazımdır. Mən hesab edirəm ki, parlament müstəvisinə deputatlar da müəyyən tövbəsini yeni islahata, yeniləşməyə verə bilər. Əvəz bəy, ölkədə islahatlar gedir deyilir. Bu barədə dəfələrlə mətbuatda məlumatlar yayılır. Ancaq siz də razı deyilsiniz yaranan vəziyyətdən. Bilirsiniz ki, gün ərzində mətbuatda neçə məmurun, hansısa məktəb direktorunun, həkimin həbs olunmasıyla bağlı məlumatlar yayılır. Məmur özbaşınalığı yenə də davam edir. Bu halda dövlətin daxili siyasəti sizi qane edirmi aparılan islahatlar? Dövlətin xarici siyasətində müəyyən uğurlar var və dəstək verilir uğurlara da. Hətta müharibə şəraitində siz bilirsiniz, bizim liberal partiya dəstək verən partiyalar sırasında. Daxildə isə iqtidarın böyük uğursuzluqları var. Bəyəm Azərbaycanın problemi hansısa məktəb direktorunun və ya hansısa poliklinika müdürünün rüşvət almasındadır. Nədədir o zaman bəs problem? Balıq başından yenilənir, quyruğundan isə təmizlənir.
quyruğundan təmizlənəndə, balıq quyruğundan təmizlənəndə qanlı inqilab başlayır. Başından iylənən balıq hələ yaxşıca düşünsələr, baş yeyərləri, baş bilənlər yaxşı düşünsələr və vaxtında yuxarıdan aşağı bir islahat keçirsələr, real, köklü, 100 il davam edə biləcək islahat keçirsələr, onda başqa məsələ biz dəstək verərək bir mənalı şəkildə. Yəni, bir ağ inqilab Azərbaycanda ehtiyac var. Qanlı inqilaba yox. Ya ağ inqilab, ya qanlı inqilab. İkisindən biri. Biz ağ inqilab istəyirik. Yəni, yuxarıdan aşağı inqilab, islahatlar istəyirik. Biz siyasi barışı, milli birliyi istəyirik. Biz istəyirik ki, Azərbaycan xalqı əlavə seçkilərdə, yeni seçkilərdə, yəni parlamentin nə qədər səxtəkar olsa da buraxılmasını yox. Bu xalqda hər şeyin nətər deyirlər, yağ kimi getməsi üçün, dinç yolla həll olunması üçün, birgə çiçəklənməmiz üçün, millət olaraq, inkişafımız üçün deputatların sayını müvəqqət olaraq bir qədər artırıb, sonra iki ildən bir seçkilər keçirməklə azaltmaq da olar. Müxtəlif çevrələrdə, biz hətta vahid siyahata siyahıya getməyin, seçkiləri getməyin tərəfdarıyıq ki, orada yap da və onun siyasəti bugün qəbul edənlər də, etməyənlər də hamısı bir seçkilərə də gedər və mən demişəm, bir daha deyirəm ki, yeni deputatlar and içmə mərasimini və yaxud mandat alma mərasimini cıdır düzündə keçirərlər. Bu ermənilər üçün bir göz dağı ola bilər. Bunu unutmamalıyıq. Əvəz bəy, siz təklif edirsiniz ki, deputatların sayı qalmaqla hələ əlavə artırmaq lazımdır. Müvəqqət olaraq. Halbuki, üzr istəyirəm, bu fəaliyyətdə olan deputatların işindən, xalqa bir faydasından insanlar razı deyil. Bu halda necə siz bu təklif edirsiniz, maraqlıdır? İndiki deputatlar yalnız öz bizneslərini qorumaq üçün deputat seçirlər. Böyük əksəriyyəti. Böyük əksəriyyət yalnız bununla məşğuldur. Hətta onları deputat təyin etmiş İlham Əliyevə təpkirlər olanda xaricdən, bu yaxınlarda Jirinovskinin təpkirləri yadınıza salın. Hətta İlham Əliyevi müdafiə eləmirlər. Buna görə də İlham Əliyev özü üçün çıxır, nəticə çıxarmalıdır ki, bu adamlara güvənmək olmaz. Bu adamlar özlərindən başqa, öz maddi maraqlarından başqa heç kimi və hətta onu qorumur. Mən bir detala xüsus keçirmişəm. Heydər Əliyevin şəkli əksər deputatların məmurlarının başının üstündədir. İlham Əliyevin şəkli mədələrinin səviyyəsində, tuşunda. Bilirsiniz nə demək? Nə deməkdir? Bu elə o deməkdir ki, mən İlham Əliyevi yəni deputat məmur olaraq İlham Əliyevi dəstəkləyirəm öz maddi maraqlarım naminə. Həm də o deməkdir. Buna görə də İlham Əliyev yaxşıca artıq o 42 yaşlı İlham Əliyev deyil. 60 yaşı var, ağsaqqal yaşıdır bu yaş. Bir növ ona millət böyük tarixi fürsət verilib ki, islahatlar keçirilsin. Şuşa səfərindən sonra xarici siyasətində bir çox uğurları daxili siyasətdə də edə bilər. Və buna bütün xalq da dəstək verər, müxalifət də dəstək verər və xüsusən bu narazılar da dəstək verər. Və bugün artıq İlham Əliyev onu bilməlidir ki, bugün artıq İlham Əliyevin Qarabağda siyasətin uğurundan danışmaq Azərbaycan xalqı arasında, o sıravilər arasında, sadə adamlar arasında mümkün deyil. Hətta haqlı olaraq olanı demək mümkün deyil. Olanı demək mümkün deyil, ona görə ki, deyir ki, sən aca Qurandan danışırsan, Peyğəmbər əleyhissalam dediyi kimi. Daxildə insanların artıq nə varı var, nə dövləti var, nə işi var, nə yüksək maaşı var, balasına çörək tapa bilmir, Azərbaycandan gedə bilmir, bilet pulu yoxdur. Elə təkcə koronavirus üçün testdən keçməyin 75 manatdır qiyməti. Quru sərhədlər bağlıdır, Rusiyaya gedə bilir. Rusiyada olanlar ümumiyyətlə acınacaqlı bir vəziyyətdədirlər. Nə pul, nə var, nə dövlət, nə dayı, nə əmi, nə ata, nə ana, nə yaşamağa ev, başını soxmağa ev. 10-15 nəfər bir yerdə yaşayır Rusiyanın küçələrində. Ona görə də məcbur olurlar, mən hüquqşünas kimi deyirəm, cinayətkarlığın da səbəbi var. Məcbur olurlar, cinayət törədirlər. Bir-birinə qarşı hətta cinayət törədirlər. Çünki bir sahibsiz bir kütləyə çevrilmişik xalq olaraq. İlham Əliyev düşünməlidir və onun məmurları sözsüz ki, ona deməyəcəklər ki, vəziyyət ölkədə ağırdır. Məmurlar arasında yarış gedir. Necə çatdırmalı? Ən xoş fikirləri çatdırmalı. Hər şey gözəldir. Bir sanki dövlət başçısının başının altına yastıq qoyurlar.
Amma o özü düşünməlidir. Və təklif edirəm ki, hələlik yeni əlavə parlament seçkilərinə qədər bir imza ilə etmək bunu mümkündür. Bütün çağrı mərkəzləri 101-dən tutmuş 112-161-ə kimi və bütün çağrı mərkəzləri çağrı mərkəzi 101 bilirsiniz nədir? Yanğındır. 161 də korrupsiyaya qarşı mübarizə idarəsidir. Səhv etmirəmsə, güya mübarizə idarəsidir. Bələdiyyələr və xəstəxana rəhbərliyinə qarşı mübarizə aparırlar dırnaq arasında. Yuxarı orqanlara qarşı mübarizə aparmırlar mı rüşvətə və korrupsiyaya qarşı sizcə? Xeyr, o mübarizə deyil. O kapitalın ilkin yığılması, toplanması bir əldən əl dəyişmədir, bir əldən başqa ələ keçməsidir. Və yaxşı olar ki, bütün çağrı mərkəzləri, elektron dövlət hökumət yaratırıq. İndi asandır, internet əsridir. Bütün çağrı mərkəzləri prezident aparatında da yazılsın. Şikayət məcəlləsi qəbul edilsin, Hər kəs bilsin ki, kimsə ona zəng edibsə, qəbul edibsə, bütün məmurlar o şikayət məcəlləsində nəzərə tutulsun ki, bütün məmurlar şikayət olunan, qəbul etdiyi şikayətlə dərhal, 2-3 gündən sonra yox, dərhal prezident aparatına xəbər verməli. Və bir növ onlarda qorxu, məmurlarda qorxu yanacaq ki, xalqa qarşı ehtiyatlı olmaq lazım. İndi deyirlər, get kimə deyirsən, get şikayət. Kimə deyirsən də, yəni o deməkdir ki, get lap İlham Əliyevə. Mənim üçün o ev rüşvətimi vermişəm, oturmuşam vəzifəmdə, aylıq rüşvətimi verirəm, yığıram və mənim üçün nətər dəyərlər çöldə bayırdı da, xalq arasında belə deyil. Ona görə, bax, indi elektron qədər yazarım. Yəni sözünüzdən belə çıxır ki, məmurlar İlham Əliyevi saymırlar. Mən özüm prezident aparatında vaxtı ilə işləmişim. 93-94-cü illərdə dövlət katibi Lalə Şövkətin köməkçisi olmuşum. Bəli. Və gündə yüzlərlə insanı qəbul edirdim. Xalqın ağır vəziyyətini bilirdim. Ümumiyyətlə, yuxarıdan aşağı nəzarət etmək fiziki cəhətdən mümkün deyil. Təsəvvür edin, bir insan gəlirdi. Elə bir hal olur ki, gülməli bir vəziyyət. Bir xanım öz uşağı ilə gəlib ki, qaynanan məni mətbəxə bıraxdı. Gedirəm polisə, gedirəm sahə müvəkkilinin yanına, yəni uçaskovun yanına, polis bölmə rəisinin yanına, polis idarə rəisinin yanına, icra hakimiyyətinə və mənim heç bir kömək eləmir. Bax, Azərbaycan bu vəziyyətdədir. Əvəz bəy, siz işlədiyiniz vaxtda bu qədər internet, televiziya yox idi. Amma indi şükür Allaha ki, dünyada internet resursları yayılıb, sosial şəbəkələr var. Prezident də təbii ki, informasiyanı İstənilən YouTube kanallarından, sosial şəbəkələrdən izləyə bilir. Hər halda görür ölkədəki vəziyyəti. Bəli, bəli. Ona görə elə indicə yeni bir fikir gəldi. Bir 113 xidməti təklif oldu, yaradılsın Azərbaycanda. 101-ə, 102-ə, 103-ə necə zəng edirlər? İnsanlar şifahi qaydada prezident aparatına zəng eləsinlər. İlham Əliyevə zəng eləsinlər. Və xəbər versinlər ki, mənim bu problemim var, filan məmur mənim şikayətimə baxmır. Və ikinci sigorta təklifi. Eləsinlər və də xalqın, nətər deyirlər, Azərbaycanın bir siyasi nevropatologa ehtiyacı var. Beynin xəbəri yoxdur ki, ətraflarda nə baş verir, orqanizmdə nə baş verir. İlham Əliyev özü dəfələrlə deyir ki, bəs mənə deyirdilər ki, mənə heç xəbər verməyiblər. Tutaq ki, hətta partiyaların qeydə alınmaması haqqında məndə informasiya olmayıbdır. Bu belə deyil, bu belə şey olmaz. Olmaz çox gözəl. Onda yeni xidmət yaradın və xalqı dərhal prezidentə şikayət etmək imkanında olsun ki, yerlərdəki məmurlar, icra başçıları, onun kəndlərdə nümayəndələri, JEK-lərdə nümayəndələri, JEK rəisi də Azərbaycanda artıq prezident olmaq iddiasına düşürlər. Milyoner kimi yaşayırlar, oliqarx kimi yaşayırlar və dərhal prezidentin xəbəri olsun. Yaxşı olar ki, düzdür, bu yaxşı olar ki, o şikayətlər üzrə belə nətər dəyərlər seçmədən lotereya qaydasında şikayət daxil olub, tutaq ki, bir ay ərzində şikayət daxil olub, bir həftə ərzində şikayət daxil olub. Yaxşı olar ki, İlham Əliyev özü seçdirsin, həmin adamların telefonu var və adamlara zəng eləsin evlərinə, sənin problemin, filan problemin olub şikayət eləmirsən, həll olunub mu, razısan mı, görün onda məmurlar necə işləyir. Öz vəzifələri xatirinə, iş yerini itirməmək xatirinə ən az.
Əvəz bəy, siz də hazırda hökumətin daxili siyasətindən narazısınız. Ölkədə gedən biz ondan həmişə proseslərdən narazısınız. Ancaq buna rəğmən üz üstəyəm, müxalifətin səsini hökumət eşitmir. Müxalifət mi gücsüzdür, yoxsa hökumət mi bu qədər belə deyək, imkan vermir müxalifətə? Nədir bunun səbəbləri? Azərbaycanda olan müxalifət bütün MDB ərazisində ən güclü müxalifət. Əlin sağlam düşüncəli müxalifət. Vətənpərvər, millətsevər bir müxalifətdir. Xalqın arasından çıxmış müxalifət. Güclü müxalifətin üzü istəyəm sözü niyə eşidilmir bəs? Sualı başqa cür qoyun. Niyə xalqın sözü eşidilmir? Söhbət müxalifətin səsini eşidilməməsini, sözünü eşidilməməsini getirir. Söhbət xalqın sözünü eşidilməməsini getirir. Seçicinin sözünün eşidilməməsindən gedir. Yapın hətta sözünün eşidilməməsindən gedir. Hətta Milli Məclisin sözünün eşidilməməsindən gedir. Oradakı millət vəkili deməyə layiq olan az sayılı deputatların belə sözünün eşidilməməsindən gedir. Tutaq ki, bu yaxınlarda Qənrə Paşayevə şikayət edir. Millət vəkili, mən onu millət vəkili deyə bilərəm. Şikayət edirdi ki, deməli, nazirlər məni qəbul etmir. Elə etməsinlər ki, ad çəkin. Xatırlıyorum, bəli. Və yaxud Vahid Əhmədovun bir sözünə fikir verin. Artur Rəsizadiyə keçmiş baş naziri, zəng edən kimi o məni qəbul edir. O demək ki, digərləri qəbul etmir. Bir Azərbaycanın kadr seçimi tamamilə yanlışdır. Yalnız daha əsasən görməmiş açgöz, rüşvətxor, iş bacarmaz, iş bilməz. Amma novruzəli olan hər bir demək olar ki, nazirlərin əksəriyyəti bu halda. Onlar işə təyin edirlər. Kim təyin edir onlar da ölkə başçısı? Onlar işə təyin edirlər, etdirirlər. Etdirirlər də deyə bilərəm. Yəni, diqqətlə yanaşılmır onların təyinatına. Onların üzərində nəzarət yoxdur, git kimə deyirsin. Bax, onların sözü. Heç onu da demirlər. Çünki heç kimi qəbul etmirlər. Onların telefonu cavab vermir. Bu yaxınlarda mənə bir informasiya verdilər. Sosial əhalinin Sosial Müdafiəsi Nazirliyində çağır mərkəzi var, çağrı nömrəsi var. Heç kim cavab verir. Bütün günü sən gelirsən cavab verir. Saatlarla cavab verir. Saatlarla yox, aylarla. Gedib, necəsə gediblər, giriblər həmin otağa. Ki orada əməkdaşlar laqqırtı vurur və telefonla zəng eləyir. Özü zəng eləyir. Və telefon cavab vermir. Qoyurlar səssizə və salam. Bax, bir cür. Xalq səssiz deyil, amma telefonlar səssiz. Bu vəziyyətdən gedişatı necə görürsünüz Əvəz bəy? Bu bir ölkədə bir daxili narahatçılıq yaradacaqmı? Yoxsa bu vəziyyət necə olacaq? Yaradacaqmı? Yox, yaradıb da. Çoxdan yaradıb. Mübarizənin, etirazın ən sivil və son həddi istifadır. Azərbaycan Respublikasının dövlət katibi olmuş Lalə Şövkət 93-cü ilin 14 dekabrında istifa ərizəsini yazdı və Heydər Əliyevin dönəmində vəzifəsindən istifa etdi. Korrupsiya etiraz əlaməti olaraq. Onu deyim ki, o vaxtki korrupsiya, bugünkü korrupsiyanın yanında toya gediləcək bir korrupsiya səviyyəsi idi. Və o vaxtı çox idi yəni korrupsiya? Cücərtiləri var idi. İndi isə yəni çox zəif idi. Çox zəif idi. İndi isə cəngəllikdir, sistemdir, kütləvi halalıqdır. Cəngəllik sistemidir indi. O zaman cücərtiləri var idi. Ona itiraz etdi. Və açığı bunlar getməsə heç nə düzələn deyil deyə yanaşmaq mənə belə gəlir ki, müsbət nəticə vermir. Və yaxud müəyyən qədər müsbət nəticə vermir. Və yaxud müsbət nəticə verəcəkdirsə də xarici qüvvələrin Azərbaycana əl qatmasıdır. Azərbaycan daxili işə qarışması qaçılmaz olur. Mən Türkiyənin xarici qüvvəsi. Əl qatmaq istəyən xarici qüvvələr varmı sizin müşahidənizcə? Bütün tarix zamanı o tarix boyu olubdur. Ölkələr bir-birini daxilini qarışdırır ki, öz maraqlarını gütsün. Bu Azərbaycanda da ola bilər və var.
və var. Xarici dövlətlər, qonşu dövlətlər, qeyri-qonşu dövlətlər Azərbaycan qarışdıra bilər ki, özü istədiyi adam hakimiyyətə gəlsin və yaxud Azərbaycan qarışsın ki, bundan siyasi dividend götürsün. Elə Hayastan. Mən ona Hayastan deyirəm, Ermənistan demirəm, çünki özləri özlərinə Hayastan deyir. Onlar yeni doktrinə qəbul ediblər və gözləyirlər ki, Azərbaycan büdrəsini, yəni büdrəməyin iki növ yolu var, iki halı var. Birinci, daxili milli birlik pozulsun, daxili qarışıqlıq yaransın. İkinci, Azərbaycan-Rusiya münasibətləri elə pozulsun ki, Rusiya hansı mənada, tutaq ki, Qarabağda Azərbaycanın daxili işlərini artıq zülməramlı qüvvələr vasitəsilə mi, nəyləsə, necəsə təsir eləsin. Bax, bu olmasın deyə mən hesab edirəm ki, iqtidar bir daha düşünməli, mən bu barədə təkliflər vermişim partiyamızın adını bir daha düşünməli və bütün hətta barışmaz müxalif qüvvələri barışığa getirməlidir. Onun, mən demişəm, sizin telekanalda yenə deyirəm, 1000 xoşmərəmli yolu var, çox mümkündür. Parlament görüş yerimiz olsun. Bir partiyaların, ziyalıların, görkəmli dövlət adamlarının, övladlarının ziyalılar, məsələn, Naci Zeynalovun Tağıyevin nəslindən bir nümayəndə niyə iştirak eləməsin burada? Əli Bəy Hüseynzadənin nəslindən bir nümayəndə niyə iştirak eləməsin? Məhəmməd Əmir Rəsulzadənin nümayəndəsi niyə iştirak eləməsin? Yaxud Həsən Bəy Zərdabinin, Mirzə Cəlilin niyə iştirak AXC-nin yəni Azərbaycan xalq Azərbaycan Demokratik Respublikası təşkilərinin övladlarından, nəsillərindəndir nümayəndələr. Mən demirəm hamısı. İşte bir məsləhətləşmə masasında niyə toplaşmayaq Milli Məclisdə? Niyə parlament rəhbərliyi burada iştirak eləməsi? Niyə parlamentdə çoxluqda olan YAP və azlıqda olan digər partiyalar iştirak eləməsin? Mən təklif eləyərdim ki, bu işdə necə deyərlər, islahat sükanını əldə saxlamaq üçün bu işdə Prezident Administrasiyasının ictimai siyasi əlaqələr üzrə və parlamentlə əlaqələr üzrə şöbəsinin müdiri var, Ümumi Aliyevin tabeliyindədir. Ədalət Əliyev bu işi təşkil edə bilərdi, İlham Əliyevin necə deyirlər, razılığı ilə, mandatı ilə və qısa bir müddətdə təkliflər qoyardı ortaya, partiyalar bir dar çərçivə, tutaq ki 15-25 nəfər arası, 25-dən 10-yəni keçməz və bütün partiyaları, bütün iqtidarı, müxalifəti, cəmiyyəti, mətbuatı, mətbuat nümayəndələrdə mütləq orada iştirak etsə yaxşı olar, mətbuatı və bütün mətbuat vasitəsini bütün Azərbaycan xalqını hər həftə tutaq ki, xalqına informasiya verərdik ki, məsləhətləşmələr necə gedir, hansı təklifləri var və bu ili 2021-i, 2025-i, barışıq ili, islahat ili, köklü islahatlar, imitasiya islahatı elan eləyib, biz artıq gələn il iyunda, gələn ilin iyununda uzağı yaxşı bir əlavə parlament seçki keçirə bilərdik, əlavə deyilir. Və günün birini, ilin bir gününü Milli Barışıq günü elan edir. Mənim öz fikrim var bu vaxt, amma hələ açıqlamıram. Əvvəz bəy, yəqin ki, mətbuatı izləyirsiniz. Deputat Musa Quliyev belə bir təkliflə çıxış edib ki, evdə işləyən qadınlar üçün həyat yoldaşları pul versin. Bax, maraqlıdır. Bu kişilər qadınlarına pul verməlidirmi? Yoxsa hökumət analara uşaq pul verməlidir? Adınız çəkdiyiniz deputat əvvəllər müxalifətdə olur. Mən də bir sarkazmla başqa cavab verirəm, başqa təklif verirəm. Yaxşı olar ki, hörmətli Musa Quliyevin maaşından çıxılsın o pullar. Görüm, 12 yaşayacaq onu. Bu necə bir əcaib təklifdir? Bəyəm ev yəsinin, ailə başçısının, kişinin pulu var ki, bu qadına pul versin. Var ki, versin. Yoxdur. Bəyəm onun işi var ki, versin. Bəyəm onun özü burada Azərbaycandadır ki, versin. Ailəsini illərlə başsız qoyub gedənlər var. Bu, ümumiyyətlə, bu təklif deyil, çox üzr istəyirəm, əcaib bir fikirdir. Amma bununla əlaqədar dövlət verməlidir. Dövlət işsizlərə ya iş verməlidir, ya işsizə
işsizlik müavineti verilməli. Bəli. Bütün ailələrə kömək eləməlidir. Biz Sovet hakimiyyətindən çıxmışıq. Sovet Sosialist Respublikasının vətəndaşı olaraq. O zaman uşaq pulu verirdilər. Dövlətin haqqı yoxdur ki, vətəndaşın vəziyyətini pisləşdirsin. Amma bütün xalqın vəziyyəti indiki Azərbaycanda, keçmiş Azərbaycana nisbətən, müstəmləkə olmuş Azərbaycana nisbətən, daha çox kütləvi şəkildə pisləşdirilir və necə deyirlər, hələlik islah olunmaz qaydada pisləşdirilir. Neft-qaz ölkəsinin dilənçi vətəndaşları təsəvvür edirsiniz? Təbii ki, çox azınacaqlı durumda insanların yaşayışı çox ağırdır. Rusiyada, Ukraynada, Belarusda və digər ölkələrdə yaşayan azərbaycanlılar daha pis vəziyyətdədirlər. Başlarının üstündə dam belə yoxdur, ev belə yoxdur, qalıblar çöldə, harada, neynəsinlər? Bizim təklifimiz var, neynəsinlər? Azərbaycan elə bir sistem qura bilər ki, Azərbaycanda, bunun üçün cəmi 10 manat lazımdır dövlət xərci. Cəmi də, mən obrazlı deyirəm. Bir, Azər iş, Azər biznes yaradılsın və orada yaşayan Azərbaycanlıların da arxasında durulsun və hər bir Azərbaycanlı iş vermək. Azərbaycanda və başqa ölkələrdə bütün dünyadakı işsiz Azərbaycanlılara iş vermək olar. Bir Gazprom kimi, BP kimi ya bir Ford kimi gücündə ola biləcək. Güclü bir dövlət konserni yaradılsın, adı da qoyulsun Azər İş, Azər Taksi tutar ki, onun filialı olsun. Dünyadakı bütün yaşayan azərbaycanlılara taksi sürmək üçün taksidə iş verir. Taksistliyə, onsuz da indi Azərbaycanda elmlər doktorları hətta gəlib taksi sürməyə məcbur edirlər ki, onların Musa Qulyevin təklifinə ehtiyacı olmasın. Həkimini reallaşdırmasına ehtiyac olmasın ki, ailəsini çörəklə təmin edəsin. Əvvəz bəy, hüquqşünassınız ixtisasca bildiyim qədər. Azərbaycan Konstitusiyasında vətəndaşlarımızın ləyaqətli yaşama haqqını tanıyır. Bəli. Bu ləyaqətli yaşama haqqı niyə tanınmır? Bəs Konstitusiya nə üçün qəbul olunur? Ümumiyyətlə, hüquqi nəzəriyyədə qanunlar iki qismə bölünür. Ölü qanunlar, beşlik qanunlar. Azərbaycanda çox qanunlar, hətta Rusiya qanunlarından çox demokratikdir, amma işləmir. Məmurlar qoymur işləməyə. İşləməyən qanunlar kağız parçasından bir şey deyil ki? Bəli, kağız parçasıdır. Biz bir ölü qanunlar ölkəsində yaşayırıq. Ölü qanunçuluq ölkəsində yaşayırıq. Və işləyə də bilməz. Bu yanaşma tərzi nəyə görə deyirəm 5-ci respublika qurmaq lazımdır? Qoy onu rəhbərliyə eləsin o islahata, o reformaya İlham Əliyev. Daimi müəyyən elə bir konstitusiya və qanunvericilik komissiyası yaradılsın, özü başçılıq eləsin. Orada iqtidar nümayəndələr də olsun, müxalifət nümayəndələr, parlament nümayəndələri də, müstəqil ziyalılar da, kivlər də olsun və yeni qanun qoyaq ortaya. İcra başçı öz başına olan icra başçısı. İcra başçılar nə deyir? İcra başçı 1100 manat maaş alır. Və hər həftə heç olmasa mərkəzdən qonaq gəlir. Deyir ki, mən o yelən qonağın iki yoxsa. Məndən yuxarıdan pul istəyirlər. Mən o pulu haradan verim? Ona görə rüşvət xorluq edirəm. Ona görə kartlar, pensiya kartlarını yığır 2000-3000 dənə saxta pensiya kartını cibinə. Ona görə. İcra başçılarına yerdə nəzarət edən yoxdur. Ona görə yaxşı olardı ki, Sovet dövründə Sovetlər sistemi var idi. Tutaq ki, rayon Soveti rayon icra komitəsinin sədrinə nəzarət edir. İndi rayon icra başçılarına rayon məclisləri, yerli bələdiyyələr çevrilsin, məclislərə səlahiyyətləri artırılsın və rayon məclisləri çox 30-35-33 nəfər bəsdir. Rayon məclisləri İcra başçılarını nəzarət etsinlər, hər həftə onlardan hesabat tələb eləsinlər. Və deputat sorğusu deyilən bir şey vardı Sovet dövründə. Deputat sorğusu.
Yəni deputat sorğusuna, yerli deputatın sorğusuna vermək lazımdır o səlahiyyəti. Milli Məclisin deputatlarına da sorğunu nəticəyə vermək lazımdır. Daha seçici yürməsin prezident administrasiyasına, prezidentə şikayət eləməsin. Öz deputatına şikayət eləsin. Azərbaycan Konstitusiyasında deyilir ki, hər bir Azərbaycan vətəndaşının deməli, birbaşa ya öz nümayəndəsi vasitəsilə, yəni deputatı vasitəsilə. Deputat sözünün hərf mənası ilə nümayəndə deməkdir. Öz deputatı vasitəsilə, deputatımı gitsin şikayət eləsin ki, mənim filan dərdim var. Yəni, deputatlar qəbul edirlər ki, vətəndaşlar qəbul etmirlər axı. Yeni qayda qoyaq. Yerli deputatlara, Naxçıvan Məclisinin deputatlarına, Milli Məclisinin deputatlarına və bunun hamısı şikayət məcəlləsində nəzərdə tutulsun. Və prezident xəbəri olsun ki, tutaq ki, filan rayonda onun reytingi ona görə azdır ki, icra başçı xalqla yaxşı davranır. Siz bilirsiniz ki, indi özür istəyirəm, yaxşı olar ki, Azərbaycan daha bir yenilik tətbiq olunsun. Məsələn, elektron qaydada hər il, ola bilsin hətta hər rüb, rəy sorğusu keçirilsin. Prezidentin fəaliyyətini razısanmı, baş nazirin, təhsil nazirinin, daxil işlər nazirinin, səhiyyə nazirinin, rayon icra başçısının və həmin adlarını çəkdiyim nazirliklərin, yerli şöbələrinin, kənd icra başçısının, icra başçısının kənddə nümayəndəsinin, məktəb direktorunun, yerli həkimin fəaliyyətindən razısınız mı? Uçaskovunun dediyimiz say müvəkkilinin fəaliyyətindən razısınız mı? Hə, yox. Qismən hə, qismən yox. Və bunun hamısı fiksal olunsun. Dairələr, seçki dairələr üzrə. Görün onda Azərbaycanda vəziyyət necə dəyişir? Kardinal olaraq dəyişir. Yaxşıya doğru dəyişir. Və Şuşa səfərindən sonra bizim cəmiyyətdə bəziləri hələ fikirləşmir ki, biz necə böyük bir qələbə qazanmışıq? Biz necə bir böyük kimsə qələbəyə imza atmışıq? Bizim Şuşa Azərbaycan Qarabağ müharibəmiz artıq dünyada öyrənilir. İndi doğru, necə deyirlər, yolla getmək üçün doğru yol seçib, daha doğrusu dəmir yumruğu, məxməri yumruğa çevirməyin vaxtıdır. Bunu edə biləcəkmi? Bunu iqtidar edə biləcəkmi? Mən istərdim ki, etsin. Dəmir yumruq müharibə kardinal vəziyyətdə, yəni səfər, millətin bütün resurslarını səfərbər eləyib müharibədə qalib gəlmək özünə qarşı, özümüzdəki çatışmazlığa qalib gəlməkdən, özümüzü islah etməkdən asandır. Amma iqtidar buna eləsə, tarixə adını yazacaq. Eləməsə, artıq Azərbaycanda vurcatlısını düşəcək. Çox sağ olun, Əvəz bəy, təşəkkür edirəm. Sağ olun.